Azərbaycanın, Türkiyənin, Türk dünyasının o gücü başını hara çevirməsi məsələsi. Ha, bəli, o gücü istər istəməz bütün düşmənləri özünə çəkir. Bu məşhur bir söz var, deyir ki, o barlı ağaca daş atarlar. Təbii ki, bizə daş atacaqlar. Amma bu düşmənlər, iki dənə düşmən var və bir-birinə vuruşan düşməndir. Bu düşmənin biri qapımızın ağzındadır. Biri bizdən bir xeyli uzaqdadır, belə deyək də. Hətta okean o tayındadır. Okean o tayındadır. Bizə hansı daha çox təhlükəli olar? Bizim qapımızın ağzındakı təhlükəli. Bu müasir xeyr, müasir zamanlarda telefon müasir, informasiya elə cəmiyyətləri idarə edirlər ki, ordular qələt edir o yani. Hərbi məsələyə addayırsa, nə sən hərbi, sən nə mən. Ancaq bilirəm ki, 3000 kilometr burada raket var. Bu istəyir burada olsun, istəyir də ki, orada olsun. Yəni ki, yox, başa düşürəm. Amma biz bir şeyi, 3000 kilometr. Nizami bəy, ideoloji hədəflərdən yayındırmaq məsələsində, informasiya savaşı, hibrid savaşlar yeri. O ayrıdır. Bu qərblər, qərbi qərblər, Rusiyanın əlində deyil. Rusiyada var, Rusiyada da var. Rusiyanın bir də yaxın məsafəli, deyək ki, o raketləri bizə daha tez çatır, Amerikançı çatmır. Heydər bəy. Yəni, bu var. Amma Azərbaycan, Türkiyə, Azərbaycanla Türkiyə zəifləsə, Rusiya məhv olacaqdır. Bu nə məsələ yatırsa. Onların da marağındadır ki, çox sevgidən deyil bu. Gətirib, heç bir sevgi yoxdur. Nifrət var bizə. Necə ki, bizim onları. Qarşılıqlıdır hamısı. Məhəbbətimiz qarşılıqlıdır. Əvvəl israr eləyə bilmirdi, indi deyə bilirik. Ancaq indi, indi Rusiya üçün Türkiyə hava mənbəyi. Ha, elədir. O Türkiyə üçün... Türkiyə hava mənbəyi isə Azərbaycan nədir bəs? Azərbaycan... Hava mənbəyidir. Türk dilli... Türk dilli. Türkistan, böyük Türkistan, şimalın klas mənbəyidir. De görüm o qədər onlar başlarını tam itiriblər ki, özlərinin havalarını kəssinlər.